Mən Hüseyn Əliyev Tural Əli oğlu. 44 günlük Vətən müharibəsi iştirakçisiyam. Kəlbəcər və Ağdərə uğrunda gedən döyüşlərdə iştirak etmişəm. Kəlbəcər uğrunda gedən döyüşlərdə fəal iştirak etdiyim üçün cənab prezident İlham Əliyev tərəfindən Kəlbəcərin azad olunmasına görə medalla təltif olunmuşam. Bildirmək istəyirəm ki, 1 il mundan qabaq atam xərçəng xəstəliyindən tünmüşəm. Atam 1990-cı ildən 1996-cı ilə kimi 1-ci Qarabağ müharibəsinin iştirakçısı olub. Mən yaxşı çiçinin oğluyam. Laçın rayon icra hakimiyyəti məni 5 ayda aldadır. 1-ci müraciətimdə mənə söz verdi ki, səni 1 ayın içində işlə ilə təmin eləyəcəm. Mənim ailə vəziyyətimi danışdım, onun maddiyatımı da dedim. Dedim ki, dolana bilmirəm. Mənim dolanışım yoxdur. Mənə dedi 1 ayın müddətində səni işlə ilə təmin eləyəcəm. 5 aydır ki, mənə yola verirlər. Hər gün bir yalan, hər gün bir fırıldaq danışılır. Elə belə mollalıq eləyib, o məhsəni, qapıdan içəri girsən dil və ağzını bağlayırlar. Heç nə deyə bilmirsən. Yalanın səni göndərləyib yola verirlər, çıxır gedirsən. Laçın rayonu icra başçısı mənə deyir ki, gözləyə bilmirsənsə, ged işğal olunmuş ərazilərdə işlə. Elə sən yaxşı icra başçısısansa, elə sakinlərin qeydinə qalansansansa, minlərcə xidmətə getməyən sakinlər var. Hərbi xidmətdə belə olmur. Sağ, əl sağ bolsaq. Göndərə bilsən onları göndər. Cibinə mürt yerə kartal qoyanları göndərə bilirsənsə göndər orda işləsin. Bu mən və digər məndən başqa yüzlərcə, minlərcə veteranlar var, qazilər var. Onların siz məmurların üzərində böyük haqqları var. Onların haqqına girməyin. Onların haqqına girən gözündən gəlsin. Bəbəyindən çıxsın. Siz mənim haqqıma girə bilməsiniz. Mən haqqımı tələbə qoyanda mən idim orada əziyyət çəkən. Siz gecəniz səhərə kimi rahat yatanda mən gecəniz səhərə kimi ömür aşında düşmənlən üz-üzə mina təmiz dildim orada. 5 dəqiqə sonramda bilmirdim, öləcəm yoxsa qalacam. Mən buradan səslənirəm yuxarı başda oturan məmurlara, cənab prezidentə, cənab İlham Əliyevə Latsın rayon icra hakimiyyəti elə bir şərait yaradıb ki, məni görən, tanıyan hər bir kəs mənə deyir ki, sən niyə bel eləmişsən? Sən ananın kənd sovetində xidmət edir. İcra başçısı səni işdən çıxardacaq. Sən belə haqqını tələb eləmə. Bu nə deməkdir? Mənim anam kənd sovetində xidmət etdikdə 280 manat maaş alır. Bu aydan o əyə mən onun yeni dərmanlarını ona çıxışdıra bilmirəm. Tərəbəylikdə məmanamı işdən çıxarsınlar. Ne, nə etmək istəyirsiz? Gözləyirsiz, vaadə edirsiniz ki, mən də gedim özümü öldürüm. Dolana bilmirəm də mənə köməkliyin. Məni Laçın rayon icra hakimiyyəti məcbur elədi ki, mən bu videonu çəkim. Niyə? Belə şeylərə nə gərək var ki? Öz əsəblərim də yerimdə deyil. Beyin cəhətdən də yüklənmişəm, psix cəhətdən də yüklənmişəm. Yəni müalicəyə də ehtiyacım var. Xahiş edirəm sizdən artıq dərəcədə mənə kömək edin. Qoymayın bizim hüquqlarımız tapdalansın. Biz orada otur